Salam. İyunun 25-i Azərbaycanda Dənizçilər Günü kimi qeyd olunur. Bu gün 2014-cü il iyunun 19-unda Azərbaycan Prezidentinin sərəncamı ilə təsis olunub. Biz Dənizçilər Günü ilə bağlı Azərbaycanda dəniz üzgüçülüyünün təhlükəsizliyini təmin edən dövlət qurumu, Dövlət Dəniz Agentliyinin mətbuat katibi Tural Müseyibovla birlikdəyik və dəniz kənarındayıq. Tural müəllim, xoş gördük. Salam, hər vaxtınız xeyirli olsun. Sizi Dənizçilər Günü münasibətilə təbrik edirəm. Təşəkkür edirəm, minnətdaram bizə göstərdiyiniz diqqətə görə. Azərbaycanda dənizçiliyin tarixi qədimdir. Baxmayaraq ki, Dənizçilər Günü 5 ildir qeyd olunur. Amma bu dənizçilik ənənəsi, dənizçilik tarixi Azərbaycanda çox qədimə gedib çıxır. Azərbaycanda dənizçiliyin tarixi və müasir dənizçilik. Bununla bağlı zəhmət olmasa məlumat verərsiniz. Minnətdaram. Qeyd eləmək istəyirəm ki, ümumiyyətlə Azərbaycanın nəqliyyat sektorunu dəniz sferası olmadan təsəvvür etmək çətindir və sizin də qeyd elədiyiniz kimi Azərbaycanın dəniz nəqliyyatı sahəsi çox böyük bir tarixçilik, tarixi bir yol keçibdir və bu hər zamanda öz əhəmiyyətini qoruyub saxlamaqdadır. Mən qeyd eləmək istəyirəm ki, Azərbaycanın dəniz nəqliyyatı sistemi Avrasiya məkanında mühüm nəqliyyat tranzit qovşağına çevrilməkdədir. Və çox da uzaq olmayan bir tarixə nəzər salaraq bir məsələni vurğulamaq istəyirəm ki, biz bugün Azərbaycanın müasir dənizçiliyinin inkişafından, donanmanın yenilənməsindən, bu sahədə əldə edən iqtisadi uğurlardan danışırıqsa, bunun bir əsası var. Bu günə gəlib çatmasının səbəbləri var və çox uzaq olmayan bir keçmişdə, məsələn, ümummilli liderimiz Heydər Əliyevin rəhbərliyi altında zamanında Azərbaycanın donanmasının qorunub saxlanılması və bu sahədə inkişafın əldə etdirilməsi üçün çox böyük işlər görülübdür. Şərq, qərb, şimal, cənub nəqliyyat dəhlizlərinin kəsişməsində yerləşən Azərbaycanın əlverişli geostrateji mövqeyə malik olmasını hər zaman Heydər Əliyev mühüm qiymətləndirib və bununla bağlı da dəniz nəqliyyatı sahəsində mühüm sazişlərin imzalanması, böyük layihələrin gerçəkləşdirilməsi, bu sahəyə çox böyük nəhəng investisiyaların cəlb edilməsi istiqamətində addımlar atılır ki, bu gün də onun nəticəsi göz önündədir və çox şükürlər olsun ki və sevindirici haldır ki, zamanında ölkənin tranzit potensialının inkişaf etdirilməsi istiqamətində həyata keçirilən siyasət kurs bu gün cənab prezident tərəfindən uğurla davam etdirilir və mən cənab prezidentin hər zaman vurğuladığı bir məsələ var və qeyd eləyir ki, Azərbaycanın nəqliyyat infrastrukturunun inkişafı üçün, möhkəmləndirilməsi üçün çox mühüm işlər görülür. Bu sahəyə investisiyalar cəlb edilir və regionda görülən işlərin bir çoxu da elə bu sahə ilə bağlıdır, bundan əlaqədardır. Və təbii ki, bir məqam da qeyd edeyim ki, zamanında hələ SSRİ dağılandan sonra postsovet məkanında olan bir çox dövlətlərin donanmasında çox ciddi problemlər yaşanmağa başladı. Çünki iqtisadi gərginlik var idi, siyasi proseslər gedirdi və o zaman donanmanı qoruyub saxlaya bilmədi bir çox dövlətlər. Gəmiçiliklərdə çox ciddi dağıntılar həyata keçirilirdi. Amma yeganə Azərbaycandadır ki, Azərbaycanın zamanında Xəzər dəniz gəmiçiliyinin qorunması bu gün artıq donanmanın yenilənməsinə, o dənizçiliyin qorunub saxlanılmasına gətirib çıxardı. Və qeyd eləmək istəyirəm ki, məhz elə o dövrdən bu dövrə gələn zaman müddətində dənizçinin inkişafı və qorunub saxlanılması nəticəsində bugün Azərbaycan donanmasında sərnişin bərə gəmiləri, sərnişin bərə roro tipli gəmilər, neft tankerləri, quru yük gəmiləri, iri tonnajlı kran gəmilərimiz var bizim. Torpaq qazan gəmilər, kəşfiyyat gəmiləri, belə deyək də qazma əməliyyatı həyata keçirən gəmilər, eyni zamanda elmi tədqiqat gəmilərimiz var ki, bu artıq Azərbaycanın qüdrətli dəniz donanmasının ölkəsi olduğunu göstərir. Eyni zamanda qeyd eləmək istəyirəm ki, dəniz donanmasının yenilənməsi həm də dəniz üzgüçülüyü təhlükəsinin təmin edilməsi üçün donanmada olan gəmilərinin orta yaş həddinin daha da aşağı salınması çox prioritet məsələdir və bu məsələ dövlət başçısının nəzarətindədir və bununla əlaqədar yeni gəmilərin alınması üçün çox mühüm işlər görülübdü Azərbaycan Xəzər dəniz gəmiçiliyi istiqamətində və qeyd eləyim ki, hətta bununla yanaşı Azərbaycanda Bakı gəmir qayırma zavodunda bizdə gəmilər inşa olunur. Və qeyd eləyim, nəzərinizə çatdırım ki, iki böyük Ropax tipli gəmilərin inşası sifariş edilibdir və həyata keçirilibdir. Eyni zamanda tankerlərin inşası ilə bağlı sifarişlər reallaşdırılıb Bakı gəmi qayırma zavodunda. Bakı gəmi qayırma zavodu bugünkü texniki imkanlarına görə
donanmada olan gəmilərin, ixtisaslaşmış gəmilərin tikintisi üçün çox böyük imkanlara malikdir ki, bu da Azərbaycanın bu sahədə həyata keçirdiyi siyasətin uğurlu nəticəsidir. Bir məqamı da qeyd eləmək istəyirəm ki, bu yaxınlarda Xankəndi gəmisi inşa olunub, başa çatdırıldı və hal-hazırda Şahdəniz 2 layihəsinin sualtı quraşdırma işlərini həyata keçirir. O gəmi Xankəndi gəmisi, regionda analoq olmayan bir gəmidir ki, hansı ki onun parametrlərinə baxsaz nə qədər nəhəng və geniş imkanlara malik olduğunun şahidi ola bilərsiniz. Hansı ki o Azərbaycanda Bakı gəmi qayırma zavodunda inşa edilərək istifadəyə verilmişdir və hal-hazırda da istifadədədir. Azərbaycan həm də beynəlxalq dəniz təşkilatının üzvüdür. Azərbaycanın dənizçiliklə bağlı beynəlxalq əlaqələri hansı yerdədir və Azərbaycan bu dənizçilik ölkələri arasında mövqeyi hardadır? Qeyd edeyim ki, ümumiyyətlə Dövlət Dəniz Agentliyi tək beynəlxalq dəniz təşkilatı ilə deyil. Avropa Dəniz Təhlükəsizliyi Agentliyi, Beynəlxalq Əmək Təşkilatı, Qara Dəniz İqtisadi Əməkdaşlıq Təşkilatı və digər təşkilatlarla əməkdaşlıq edir. O ki, qaldı sırf dəniz nəqliyyatı sahəsində Azərbaycanın götürdüyü öhdəliklərin və burada olan beynəlxalq konvensiyanın icra mexanizmi ilə bağlı, bəli, bu məsələ ilə bağlı artıq Azərbaycan demək olar ki, çox uğurlar əldə edibdir. Sadəcə mən bir məqamı vurğulamaq istəyirəm. Söhbət əgər dəniz üzgüçlüyünün təhlükəsizliyindən gedirsə, qeyd edeyim ki, dünyada ümumən dəniz ticarəti məhsullarının 80%-dən artığı dəniz nəqliyyatı vasitəsilə daşınır ki, bu həm maddi tərəfdən üstündür, eyni zamanda ətraf mühitə zərər verməyin qarşısı alınır və daha sərfəlidir və təhlükəsizdir. Bu baxımdan da zamanında hələ o dövrlərdə bütün bunların üstünlüyü nəzərə alınaraq dünya dövlətləri arasında qanunların qəbul eləyə biləcəyi dənizçilik münasibətlərinin qanunla tənzimlənə biləcəyi bir istiqamət lazım idi. Bunu həyata keçirən bir təşkilat lazım idi ki, hansı ki Birləşmiş Millətlər Təşkilatının strukturu olan Beynəlxalq Dəniz Təşkilatı da 1948-ci ildə yaradıldı və ümumi lider Heydər Əliyevin təşəbbüsü ilə Azərbaycan 1995-ci ilin may ayından artıq Beynəlxalq Dəniz Təşkilatına tam hüquqlu üzv olubdur. Və bu üzv olduğu andan etibarən Azərbaycan artıq bilirsiniz, dəniz üzgüçlüyü təhlükəsizliyi istiqamətində, dəniz nəqliyyat sahəsində, dəniz daşınmalarında artıq beynəlxalq səviyyəli fəaliyyət göstərmək məcburiyyətindədir və bunu icra edir. Yəni, hansısa öhdəliklər var. Bəli, bəli, böyük öhdəliklər var. Burada dənizdə insan həyatının təhlükəsizliyinə dair konvensiya var, dənizdə gəmilərin toqquşmasının qarşısının alınması ilə bağlı konvensiya var. Burada dənizin gəmilərdən çirkləndirməsinin qarşısının alınması və digər konvensiyalar var ki, hər bir 174 dövlət ki orada üzvdür, biz də həmçinin bu konvensiyanın icrasının düzgün həyata keçirməyi boynumuza öhdəlik götürmüşük. Bəs bu, dəniz nəqliyyatı siyasəti, dövlət siyasəti və bu konvensiyaların tənzimlənməsi mexanizmi Azərbaycanda Dövlət Dəniz Agentliyi tərəfindən həyata keçirilir və qeyd eləmək istəyirəm ki, məhz Beynəlxalq Dəniz Təşkilatına üzv olandan sonra dənizdə insan həyatının mühafizəsinə dair konvensiyanın tələblərindən irəli gələn məsələlərlə əlaqədar olaraq Xəzəryanı dövlətləri ilk olaraq Azərbaycanda dəniz üzgüçlüyünün təhlükəsini təmin etmək məqsədli milli mərkəz yaradılıbdır. Hansı ki, həmin milli mərkəz möhtərəm cənab prezidentin təşəbbüsü ilə və tələbi ilə ən son texniki avadanlıqlarla təchiz olunub. Milli mərkəzin fəaliyyəti nədən ibarətdir? Qeyd edeyim. Milli mərkəz Azərbaycanın ərazi sularında, istər xarici, istər yerli bayraq altında üzən gəmilərin təhlükəsiz hərəkətini təmin etməkdən ibarətdir. Onların mövqelərinin peyk və radarlar vasitəsilə izləyir. Eyni zamanda xaricdə Azərbaycan bayrağı altında üzən gəmilərin nəzarətdə saxlamaq, idarə eləmək və eyni zamanda həmin gəmilərdən məlaqə saxlamaq imkanlarımız var. Və qeyd eləmək istəyirəm ki, bu imkanlarımız hətta bizim qonşu dövlətlərə də biz kömək eləyə bilirik. Çünki bizim mərkəzdə olan avadanlıqlar imkan verir ki, biz məsələn Gürcüstan Respublikasının xarici sularda üzən gəmiləri ilə bağlı onlara məlumat verək, əlaqə saxlamasını təmin eləyək. Eyni zamanda hava proqnozları, müəyyən məlumatların dənizdə olan gəmiləri ötürülməsini təmin etmək, gəmilərdən alınan məlumatların lazımı aidiyyatı orqanlara çatdırılmasını təmin etmək və beynəlxalq təşkilatların əməkdaşlıq, beynəlxalq səviyyəli təcrübənin həyata keçirilməsi Milli Mərkəz tərəfindən həyata keçirilir. Və biz də məsələni də qeyd eləmək istəyirəm ki, Dövlət Dəniz Agentliyinin tərəfindən Port State Control və Flag State Control yoxlamaları həyata keçirilir ki, bu yoxlamalar zamanı aşkar olunan hər hansı bir nöqsan varsa, tutaq dövlət bayraq yoxlaması həyata keçirilir və yaxud da liman müfəttişliklər tərəfindən liman yoxlaması həyata keçiriləndə o zaman hər hansı bir nöqsan aşkar ediləcəyi təqdirdə o nöqsanlardan qaldırılması üçün lazımi tədbirlər görülür və biz bu yaxınlarda verdiyimiz hesabatda da qeyd eləmişdik ki, hansı gəmilər ki bu nöqsanlar aşkarlanmışdı, onların dənizə çıxışına icazə verilməmiş. O nöqsanlar aradan qaldırılandan sonra artıq
o gəmilərin dənizdə üzgüçülüyünün həyata keçirməsi icazə verilir. Bilirsiniz, burada məqsəd odur ki, Azərbaycanın üzmə qaydalarına riayət edilsin. Eyni zamanda dənizdə dəniz üzgüçülüyünün təhlükəsizliyi təmin edilsin. Əgər bugün Azərbaycan Respublikası Dövlət Dəniz Agentliyi tərəfindən Azərbaycan ərazi sularında dəniz üzgüçülüyünün təhlükəsizliyi təmin edilirsə, düzgün şəkildə nəqliyyat daşınması, dəniz nəqliyyatı ilə daşımalar təhlükəsiz və etibarlı həyata keçirsə, bu həm də Azərbaycan iqtisadiyyatının uğuru deməkdir. Çünki bilirsiniz, bunlar olduğu təqdirdə gəmi sahibləri və yük sahibləri burada təhlükəsiz və etibarlı daşımanı görəndən sonra təbii ki, tranzit olaraq bu istiqamətdən istifadə etməyə üstünlük verəcəklər. Bu sahədə də bizim uğurlarımız var və qeyd eləmək istəyirəm ki, sevindirici haldır ki, Azərbaycan ərazi sularında hər hansı bir konvensiyanın icrasında problem və yaxud da ki, dəniz gücü təhlükəsindən bağlı problem qeydə alınmayıbdır. Bu ayın əvvəlində siz, o cümlədən agentliyin rəhbəri Londonda Dövlət Dəniz Təşkilatının sesiyasında iştirak etmişdiniz. Bu sesiyada hansı məsələlər müzakirə olunurdu və hansı qərarlar qəbul olundu, hansılar ki, Azərbaycana da aidiyyatı var? Bəli, deməli, qeyd eləmək istəyirəm ki, ümumiyyətlə tək bu ay deyildi. Biz il ərzində hər il Beynəlxalq Dəniz Təşkilatının bir çox iclasları, sessiyaları olur, Dəniz Təhlükəsizliyi Komitəsinin sessiyaları olur ki, orada müəyyən məsələlər müzakirə olunur və son qərarlar, məsələn, assambleyada qərarlar qəbul edilir. Bununla bağlı da, bəli, 101-ci sessiyada iştirak eləyirdi. Orada bir çox məsələlər idi müzakirə olunan, gəmi konstruksiyası ilə bağlı, dəniz gücünün təhlükəsizliyi ilə bağlı, müəyyən konvensiyalarda hər hansı bir dəyişikliyə ehtiyac varmı və yaxud olacaqmı? Bu məsələlər müzakirə olunurdu və orada tək Azərbaycan deyil. Əgər orada 174 dövlət varsa, orada qəbul edilən istənilən konvensiya dəniz dövlətinin hər birinə aiddir. Orada müzakirə olunan məsələlərdə Azərbaycanın da mövqeyi ortadaydı. Biz də orada eyni zamanda bir məsələni xüsusi vurğulamaq istəyirəm ki, biləsiniz ki, dəniz səfirlərinin də görüşü keçirilir Beynəlxalq Dəniz Təşkilatında və Azərbaycanın Dövlət Dəniz Agentliyinin hüquq kadr beynəlxalq əlaqələr şöbəsinin müdiri Beynəlxalq Dəniz Təşkilatında Azərbaycanı dəniz səfiri kimi təmsil eləyir həm də. Yəni bizim nümayəndəmiz də var orada və eyni zamanda lazım gəldiyi təqdirdə Azərbaycanın mövqeyindən çıxış edilə biləcək məsələlərdə də biz orada mövqeyimizi ortaya qoya bilirik. O ki, qaldı sessiyada qeyd eləmək istəyirəm ki, Dövlət Dəniz Agentliyinin rəhbəri cənab Qüdrət Qurbanov rəhbərliyi ilə Azərbaycan nümayəndə heyəti bu sessiyalarda hər zaman assambleyada təmsil olunur və biz Azərbaycanın mövqeyi agentliyin rəhbərliyi tərəfindən hər zaman qeyd olunur. Orada müzakirələrdə biz iştirak eləyirik və bizim rəhbərliyimiz mütləqdir ki, biz orada müxtəlif dövlətlərin nümayəndə heyətlərinin görüşlər keçirilir və bu məsələlər həm Beynəlxalq Dəniz Təşkilatının baş katibi tərəfindən və nümayəndələr tərəfindən birgə müzakirə olunur. Mövqelərə uyğun orada müəyyən məsələlərdə qərarlar verilir və təbii ki, Azərbaycanın da mövqeyi hər zaman öz üstünlüyünü təşkil edirdir. Azərbaycan artıq 14 ildir, səhv eləmirəmsə, Beynəlxalq Dəniz Təşkilatının üzvüdür və siz bayaq qeyd elədiniz, öhdəliklər götürülüb və Beynəlxalq Dəniz Təşkilatının ağ siyahısındadır. Bəli, Azərbaycan. Bəli. Bu nə deməkdir? Bu ağ siyahı, qara siyahı bu dənizçilik ölkələrində bu nə deməkdir və hansı üstünlüklər qazandırır? Məmnuniyyətlə cavab verim və bəli, bu həm də Azərbaycanın Beynəlxalq Dəniz Təşkilatının ağ siyahısında olması bu Azərbaycan Respublikasının uğurudur, başımızın ucalığıdır. Məsələ nədən ibarətdir? Qeyd edeyim. Bəyək vurguladığım kimi, bəli, bizim öhdəlik götürdüyümüz bir çox konvensiyalar var. Orada bir konvensiya da var ki, bu dənizçilərin hazırlanması və onlara diplom verilməsinə dair, növbə çəkməyə dair konvensiyadır. Məhz Dövlət Dəniz Agentliyi tərəfindən dənizçilərin hazırlanması və onlara diplom və sertifikatların verilməsi ilə bağlı effektiv fəaliyyətin nəticəsidir ki, bu sahədə bizim bu əməliyyat, bu prosesləri həyata keçirməyimiz Avropa İttifaqının direktivlərinə uyğun olaraq Avropa İttifaqı tərəfindən tanınıb və bu məsələ ilə bağlı Azərbaycan Beynəlxalq Dəniz Təşkilatının ağ siyahısına salınıb. Yəni Beynəlxalq Dövlət Dəniz Agentliyi tərəfindən dənizçilərə verilən sertifikat və diplomlar həm də beynəlxalq sənəddir. Bizim dənizçilər bu diplomları aldığı təqdirdə istənilən ölkənin dəniz dövlətlərindən söhbət gedir təbii ki, dənizdə orada istənilən şirkətdə üzmə imkanı istifadə, orada öz vəzifələrini icra etmə imkanı əldə edilir. Bu həm də onlar üçün istənilən yerdə istənilən əmək haqqına uyğun olaraq daha yaxşı seçim etməyə deməkdir. Bizim bu diplom və sertifikatlar hansı ki verilir? Bunlar bayaq da qeyd elədiyim kimi Avropa İttifaqının direktivlərinə uyğun olaraq Avropa İttifaqı tərəfindən tanınır. Beynəlxalq sənəddir. Beynəlxalq Dəniz Təşkilatı həm də Azərbaycanda audit yoxlaması aparıb. Bu auditin məqsədi nə idi və nəticəsi necə oldu? Belə auditlər tez-tezmi keçirilir ölkələrdə? Müxtəlif dövrü əhatə eləyir. Tez-tez dediyim müəyyən dövrlə əlaqədardır. Bir neçə il müddətdən birdir. Çünki hər dövlət arasında keçirilir bunlar təbii ki, yoxlayırlar. Şübhəsiz ki, Beynəlxalq Dəniz Təşkilatının ekspert qrupu bəli gəlmişdi Azərbaycana və bir müddət ərzində çox həssas və çox incələmə yoxlama həyata keçirildi. Bütün sənədlər və məqsəd Azərbaycanda Beynəlxalq Dəniz Təşkilatına üzv olan Azərbaycanın
beynəlxalq öhdəlik götürdüyü beynəlxalq konvensiyaların icra mexanizmini hansı formada həyata keçirir? Bu sual altındaydı ki, biz bu qəbul etdiyimiz, öhdəlik götürdüyümüz öhdəlikləri icra eləyirikmi? Bu sənədlər üzərində necədir? Və yaxud da sadaladığım o konvensiyaların icra edilməsi mexanizmi nə formadadır? Çox ciddi yoxlama aparıldı. Orada müxtəlif ölkələrdən ekspertlər var idi və həmin ekspertlərin həyata keçdiyi yoxlama nəticəsində son olaraq qərar verildi və Azərbaycan bir çox, tam səmimi deyirəm, bir çox Avropa dövlətlərinə müqayisədə üstün bir mövqə tutdu. Hətta həmən ilin deməli payız aylarında, qış aylarında assambleya keçirilirdi Beynəlxalq Dəniz Təşkilatında. Azərbaycanın əldə etdiyi bu uğur orada rəsmi olaraq hesabatında, Beynəlxalq Dəniz Təşkilatının hesabatında vurğulandı ki, biz yəni bir müddətdən sonra artıq Azərbaycanda yoxlama həyata keçirdik və orada belə bir uğurla qarşılaşdıq. Hətta bir çox dövlətlərə tövsiyə olundu ki, Azərbaycanla qarşılıqlı əməkdaşlıq eləyib orada həyata keçirilən bu iş mexanizmini öyrənmək və qarşılıqlı təcrübə həyata keçirmək lazımdır və dərhal da elə qeyd edeyim ki, Beynəlxalq Dəniz Təşkilatında bizim nümayəndə heyətin rəhbərinə görüş keçirildi, rəsmi məktublar aldıq və bir çox dövlətlərlə bizim aramızda artıq təcrübə mübadiləsi həyata keçirildi. Azərbaycan deməli Dövlət Dəniz Agentliyinin əsas vəzifələrindən biri dəniz üzgüçülüyünün təhlükəsizliyinin təmin olmasıdır. Azərbaycanda siz bayaq da qeyd elədiniz ki, heç bir təhlükə mövcud deyil və xarici ölkə gəmiləri, eləcə də öz gəmilərimiz təhlükəsiz üzə bilirlər. Bax, bunun səbəbi nədən ibarətdir? Bu, Azərbaycanın coğrafi mövqeyindən asılıdır, yoxsa geostrateji mövqeyindən asılıdır? Nədən asılıdır ki, bu üzgüçülük bizdə daim təhlükəsiz olsun və heç vaxt belə təhlükələrlə rastlaşmasın gəmilər? Bu, təbii ki, gəmilərin uzaq məsafədən tanınması və izlənməsi mərkəzi ilə həyata qeyd elədik ki, həyata keçirilir. Bu istənilən, bilirsiniz necədir? Bu geostrateji mövqeydən başqa da bu geostrateji mövqe burada bizim Azərbaycana daha çox marağın artmasına səbəb ola bilər. Amma dənizdə üzgüçülük əgər gəmilər təhlükəsiz hərəkət eləyirsə, bu təbii ki, yaxşı kadr potensialından əlaqədardır ki, bu sevindirici haldır ki, Dövlət Dəniz Agentliyinin rəhbərliyi başda olmaqla orada çalışan kadrlar hamısı, demək olar, hamısı bir mənalı olaraq dənizçilərdir, peşəkar dənizçilərdir. Və peşəkar dənizçilər ki, bu işi idarə eləyirlərsə, təbii ki, o konvensiyaların icra mexanizmi düzgün olacaq. Dənizdə toqquşma da olmayacaq. Dənizdə bizim bilirsiniz ki, neft borularımız var, buruqlar var, orada müxtəlif üzmə qurğular var. Bunlarla toqquşma olmamalıdır, orada ərazidə problemlər yaşanmamalıdır. Və yenə deyirəm, sevindirici haldır ki, bunlar olmuyor. Bunun da səbəbi məhz milli mərkəzdə, hansı ki, orada oturan bizim kadrlarımız var, orada idarə eləyən kadrlar var, orada bu məsələ ilə bağlı daim gecə gündüz fasiləsiz gəmilərin hərəkətini nəzarətdə saxlayan kadrlar var. Ən çətin hava şəraitində yadınızdadır. Tufan oldu, qasırğalar oldu, dənizlərdə ən yüksək dalğalarda belə o gəmilərin düzgün idarə edilməsi, onların lövbələrə yanalması, heç bir təhlükə ilə üzləşməməsi üçün öz gecəsini gündüzünə qatıb, öz fədakarcasına əməyini ortaya qoyan insanlar var. Və bu təbii ki, bir mənalı olaraq Dövlət Dəniz Agentliyinin rəhbərliyinin və onun kadr potensialına verdiyi üstünlüyün nəticəsidir ki, bütün bunlar Azərbaycan Respublikası Prezidentinin Dövlət Dəniz Agentliyi rəhbərliyi qarşısında qoyduğu tələblərin alnı açıq uzaq yerinə yetirilməsi ilə nəticələnir. Və bu həm də Azərbaycan Respublikasında etibarlı, təhlükəsiz dəniz üzgüçülüyünün təminatı deməkdir və bu da yüksək səviyyədə deyərdim ki, həyata keçirilməkdədir. Siz xatırlatdınız, bir neçə əvvəl Azərbaycanda dənizdə təhlükəli hava şəraiti ilə bağlı xəbərdarlıq olmuşdu. Real TV tez-tez deməli Dövlət Dəniz Agentliyindən canlı yayımlar eləyirdi, sizinlə telefon bağlantıları qururdu. Həmin günləri bir də xatırlayaq. Onda Dövlət Dəniz Agentliyi və gəmilər arasında əlaqə hansı yerdə idi və necə oldu ki, bu təhlükəli hava şəraitini biz heç bir təhlükə olmadan geridə qoya bildik? Bayaq da qeyd elədiyim kimi, burada kadr potensialı ilə bərabər həm də ən yaxşı navigasiya və peyk avadanlıqlarının olması da böyük rol oynayır. Çünki bildiyiniz kimi, bizim milli mərkəzdə mövcud olan avadanlıqlar ən müasir avadanlıqlardır. Bizim həmən Ərəfədə sahil boyu, ümumiyyətlə hər zaman bu belədir, bizim sahil boyu peyk stansiyalarımız var, bizim sahil boyu navigasiya stansiyalarımız var ki, hansı ki onlar fasiləsiz olaraq fəaliyyət göstərir və biz eyni zamanda qeyd edeyim ki, Fövqəladə Hallar Nazirliyinin Böhran Vəziyyətini İdarə Etmə Mərkəzi, Sərhəd Qoşunları Xidməti, Sərhəd Xidmətinin Sahil Sərhəd Mühafizə Xidməti ilə, Müdafiə Nazirinin Hərbi Dəniz Qüvvələri ilə, eyni zamanda və bir çox Ekologiya Nazirliyi ilə biz birgə koordinasiya həyata keçirirdik və həmən anda gəmilərlə daim əlaqə saxlanılırdı və bayaq da vurğuladığım kimi həmən gəmilərin
daha çox hava çox pis olduğu şəkildə artıq Azərbaycan ərazi sularında üzmə məhdudiyyət qoyulmuşdu. O zaman bir çox ərazi müəyyən saatda, müəyyən dövrə qədər üzmə yox idi və üzmə icazə verilmirdi. Yalnız lövbərdə keşik çəkən gəmilərimiz hərəkət edib, idarəlik nəzarət edirdilər. Gəmi kapitanları ilə, liman kapitanları ilə birbaşa əlaqə saxlanırdı, müfəttişlərlə birbaşa əlaqə saxlanılırdı və bu fəaliyyət fasiləsiz həyata keçirilirdi və nəticəsində də yenə deyirəm, sevindirici haldır ki, heç bir təhlükə yaşanmadı, heç bir gəmilərin toqquşması və yaxud digər ciddi problemlə qarşılaşılmadı və tam təhlükəsiz hava şəraiti öz yerinə gəldiyindən sonra, qaydasına düşdükdən sonra gəmilərin hərəkətinə icazə verildi və hər kəs olduğu qədər proqramına uyğun olaraq fəaliyyətini davam etdirməyə başladı. Mən minnətdaram sizə, bir daha təbrik edirəm sizi Dənizçilər Günü münasibətilə. Yəqin sizin də dənizçilərə sözünüz var. Şübhəsiz, dənizçilərimizi təbrik edirəm mən də və mən hesab edirəm ki, bilirsiniz, dənizçi peşəsi spesifik bir sahədir. Hər kəs dənizçi ola bilmir. Mən hesab edirəm ki, dənizçi olmaq üçün ilk növbədə hünərli olmaq lazımdır. Dənizçi olmaq üçün fədakar olmaq lazımdır. Peşəkar olan insanlar dənizçi ola bilir. Risklərə gözünə ala bilən insanlar peşəkar, bacarıqlı dənizçilər ola bilərlər. Eyni zamanda mən hesab edirəm ki, öz ömür yolunda zəngin və şərəfli yol keçməyə hazır olan insanlar dənizçi ola bilərlər və mən dənizçilərimizi Azərbaycan dövləti və dövlətçiliyinin qorunması və inkişafı naminə gördükləri işlərdə daha böyük uğurlar və müvəffəqiyyətlər arzu edirəm. Bayramımız mübarək. Çox sağ olun, minnətdaram sizə. Xatırladım ki, iyunun 25-i Azərbaycanda Dənizçilər Günü kimi qeyd olunur. Bugün Azərbaycan Prezidentinin 2014-cü il iyunun 19-unda imzaladığı sərəncamla təsis olunub. Biz Dövlət Dəniz Agentliyinin mətbuat katibi Tural Müseyibovla Azərbaycan dənizçiliyinin dünəni, bugünü və perspektivləri barədə danışdıq. Sonda fürsətdən istifadə edərək Real TV adından Azərbaycanın bütün dənizçilərini təbrik edirəm. Bayramınız mübarək.